Sabah Heydər Əliyev sarayında 5 qapı tamaşası nümayiş olunacaq. Dahi Nizami Gəncəvinin yaracığından, irsindən bəhrələnərək çox maraqlı bir tamaşa və önəmli tamaşa səhnəyə qoyulub. Bununla bağlı tamaşanın ssenari müəllifi, Azərbaycan Yazıçılar Birliyinin üzvü, təbii ki, Şahin Musaoğlu və bəstəkar Tamilla xanım bizim qonağımızda Tamilla Əhədova bugün səhər çağında məhz bu tamaşa ilə bağlı biz daha ətraflı danışacağıq. Həqiqətən də Nizami Gəncəvinin xəmsəsinin motivləri əsasında ərsəyə gələn bu tamaşa 2021-ci ildə məhz Nizami Gəncəvi ilində ərsəyə qoyulmuş önəmli tamaşalardan biri hesab olunur ki, biz məhz bu tamaşa vasitəsilə dahi Nizami Gəncəvi yaradıcılığını bir daha qabartmış, bir daha dünya tamaşaçısına, Azərbaycan tamaşaçısına daha ətraflı şəkildə təqdim etmiş olduq. Bəli. Sabahınız xeyir, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun, çox sağ olun. Siz qeyd elədiyiniz kimi, hər şey başladı Cənab Prezidentin 2021-ci ili Nizami ili elan elədiyi fərmanla. Bəli. Və ilk təşəbbüs də bizim hamımızın çox yaxşı tanıdığı gənc, bacarıqlı, istedadlı sənətçi dostumuz Heydər Əliyev Sarayının direktoru, Respublika Əməkdar Artisti Ramil Qasımov cənablarından təşəbbüsdə o bulundu. İdeya müəllifi də oldu, layihənin rəhbəri də hal-hazırda odur. O dönəm heç açığı bilmirdik. Nizaminin bir poemasına müraciət eləyəcəyi, yoxsa bütünlükdə xəmsiyə müraciət eləyəcəyi. Sadəcə mən öz yaradıcılıq xəttimlə işlərimi davam elətdirirdim və şükürlər olsun ki, sabahları inşallah bizim dəyərli izləyicilərimiz, tamaşaçılarımız bu tamaşanı tam olaraq görəcək. Mən bir-iki məqamı aydınlığa gətirmək istəyirəm. İndi tamaşa haqqında çox da danışmaq istəmirəm. İstəyirəm ki, tamaşaçılar gəlsinlər, canlı olaraq izləsinlər. 5 qapı bildiyiniz kimi, yəni birinci adla bağlı olaraq, xəmsiyə 5 deyə işarədir. Mən belə deyək ki, hər poemanın bir qapı vasitəsilə obrazlı şəkildə açılmasına xidmət eləyəcək. Yəni, Nizami dili ilə yox, Nizami qələmi ilə yox, Nizaminin gözü ilə hadisələrin açılmasına biz şahid olacaq. İkinci əsas məqam da odur ki, bilirsiniz ki, xəmsə başlayır Sirlər xəzinəsindən, bitir İskəndərnamə ilə. Amma bizdə tamam əksinə olacaq. Biz tamaşanı İskəndərnamə ilə başlayacaq. Fərqli bir yanaşma. Bəli, Sirlər xəzinəsindən bitirəcək. Niyəsi? Bir çox səbəbləri var, amma ən önəmlisi odur ki, mən belə fikirləşdim ki, tarixi xronologiyanı əsas götürərək, yəni Makedoniyalı İskəndər bizim eradan əvvəl 3-cü, 4-cü əsrdə, ondan sonra Bəhram Gür, ondan sonra Xosrov Şirin, ondan sonra Leyli Məcnun. Və Sirlər xəzinəsi. Sirlər xəzinəsinin də hamımız çox yaxşı bilirik ki, mürəkkəb bir əsərdir. Vahid sujet xətti yoxdur. Vahid qəhrəmanı yoxdur. Ona görə biz Sirlər xəzinəsinin ideyasına sadiq qalaraq, Nizami Gəncəvinin, dünya şöhrətli Nizami Gəncəvinin o bizə anlatmaq istədiyi, bizə ötürmək istədiyi, o gizli, o şifrələri, o simvolları, rəmzlərin bir neçəsini aça bilək. Bəli, əslində, dahi Nizami o qədər zəngin insan olub və o zənginliyi, o irs öz əsərlərində bizə irs olaraq qoyub gedib, Şahiməm, sözünüzə qüvvət. Yəni, onu nə qədər araşdırsaq, nə qədər öyrənsək, nə qədər tamaşalar da ərsək, yenə də o sirri özündə saxlamağı və hər zaman diqqət cəlb etməyi bacarır. Tamamilə. İndi biz nə dərəcədə nail olmuşuq, onu indi səhər, Allah qoysa, inşallah bizim tamaşaçılarımız deyəcək. Nəzərə alsaq ki, layihəni ərsəyə gətirən insanlar, orada işləyən insanlar peşəkardır, öz sahələrində uğura imza atan insanlardır. Bu artıq ondan xəbər verir ki, tamaşa uğurlu olacaq. Amma diqqətimi cəlb edən məqamlardan biri də odur ki, burada gənclər də iştirak edirlər. Elə bizim bəstəkarımız Tamilla xanım gənc bəstəkardır. Bu məsuliyyətli işin öhdəsindən inanıram ki, layiqincə gələcəksiniz. Bax, o hazırlıq prosesi, tamaşaya hazırlıq prosesi necə baş verdi, necə keçdi və sabahla bağlı nələr gözləyirsiniz? Ümumilikdə
də onu qeyd edeyim ki, həqiqətən mən bir bəstəkar kimi, məhz sizin qeyd etdiyiniz kimi, gənc bəstəkar kimi çox həyəcanlıyam. Çünki ilk mənim tamaşa işimdir. Nə gözəl. Bəli, bu tamaşa və çox təşəkkür edirəm başda Ramin Qasımov olmağının ideya müəllifi tamaşanın və Şahin müəllimə. Kim mənə bu məsuliyyətli işi həvalə etdikləri üçün və mən librettonu oxuyanda həqiqətən çox həyəcanlandım və o Şahin müəllimin Nizaminin belə deyim də motivləri, Nizaminin düşüncələri əsasında qələmə aldığı bu əsərin, yəni həqiqətən bu çox böyük bəstəkar üçün çox böyük bir yoldur ki, yəni əsəri oxuyarkən artıq müəyyən qədər fikirlər yaranır və sən onu öz musiqində əks etdirmək istəyirsən. Bu həqiqətən çox gözəl belə deyərdim də bir hissdir və mən də çalışdığım qədər bu məsuliyyəti sona qədər çatdırmağa çalışmışam və sabahları ümid edirəm ki, bütün tamaşaçılar tərəfindən musiqim və əsər yüksək qiymətləndiriləcək. Çox həyəcanlıyıq bunun üçün. Əslində elə bu işin sizə həvalə olunmağa, sizin yaradıcılığınıza və sizin potensialınıza güvəndən xəbər verir. Ümid edirəm ki, yaradıcılığınıza bu yeni başlanğıc növbəti daha uğurlu işlərin təbii ki başlanğıcı olacaq. Digər bir məqam isə ondan ibarətdir ki, burada iştirak edəcək, tamaşada iştirak edəcək aktyorlar da bizim gənc, hətta tələbələrimizdir. Mədəniyyət və İncəsənət Universitetinin tələbələridir. Bəli. Demək, əvvəla onu deyim ki, bu tamaşada bir çox ilklərə imza atılacaq, Allah qoysa inşallah. Qabağdan gəlmişdi olmasın. Bunların ilklərin üçü də elə gənclərimizə aiddir. Ramin müəllimin təşəbbüsüdür. Yəni bu tamaşanın məhz tələbələrlə, tələbələrin ifası ilə səhnələşdirilməsi təşəbbüsün Ramin müəllim. İndi Hafiz müəllim gecikir bizim. Amma tamaşadan sonra Hafiz müəllim gələr və hər tərəfə danışaraq təsiratlarını danışar bizimlə. Necə oldu biz bu riskə getdik? Necə oldu? Əksəriyyət birinci, ikinci kurs tələbələridir. Ümumilikdə tamaşada iştirak edən bütün iştirakçılar, aktyorlar deyə hamısı tələbələrdir. Yəni bu doğrudan da bilmirəm, bəlkə də belə bir tamaşa olub. Amma Edər Əliyev sarayında, bəli, böyük səhnədə çıxış etmək, bu tərkibdə, bu heyətlə, o masştabda belə bir tamaşa olmayıb və həm də eyni zamanda onların o ürəklərində tutduqları, o xəyallarında olduğu o böyük səhniyə elə bu böyük səhnədən çıxacaqlar inşallah. Görək, mən elə biləm yaxşı olacaq. Bəli, tamamilə doğrudur və nəzərə alsaq ki, elə gənc tələbələrin burada iştirak etməsi bir daha bizdə, daha doğrusu gənclərdə Nizami Gəncəvi irsinə maraq oyadır və onların, hesab edirəm ki, bu onlara həvalə olunan bu rolları ifa etməkdə onlara yeni-yeni uğurlar gətirəcək. Əlbəttə, məsələn, tələbələrimiz, deyək ki, konkret Bəhram Gür, yaxud da ki, İskəndəri oynayan, yaxud da Xosrovu oynayan, Şirini, Nuşa, hamısı təzədən yenidən qayıdırlar, o poemanı oxuyurlar bizim senaryodan kənar. Çünki biz əvvəldən onlara dedik ki, siz, yəni Nizami böyük bir dahidir, dühadır. 22 ilə yazdığı bir xəmsəni bir saatlik tamaşada necə vermək olar? Yəni çox çətindir. Mən də onlara dedim, biz görüşlərimizdə dedim ki, mən burada yazdığım bir neçə məqamdır. Yəni, bayaqları dediyim kimi. Amma siz o obrazı yaratmaqdan ötürü, gərək siz o qəhrəmanınızı oxuyasınız, öyrənəsiniz. Yəni, bir daha müraciətlər oldu, bir daha onların özünə də çox sözsüz ki, gələcəkdə də onlara kömək olacaq. Bu, həm də onların elm biliklərini artıracaq. Və mən belə hesab edirəm ki, bu təşəbbüs həm də eyni zamanda bizim gənclərimizə olan, dövlət tərəfindən olan o etimaddır, bu diqqətdir, dövlət başçısının yürütdüyü gənclər siyasətini az da olsa tövbədir.
Tamamilə doğrudur Şahim, çox düz bu vurğuladınız. Əslində təklif edirəm ki, sabah hamı bax həyəcanla hazırlaşan yaradıcı kollektivin əməyini yerdə qoymamaq üçün yollansın Heydər Əliyev sarayına bu maraqlı və önəmli tamaşanı mütləq izləyək deyirəm. Və bilirsiniz ki, əməkdar artist bugün Anar Şuşalı bizim studiyamızın qonağıdır və elə o da Dahi Nizami Gəncəvi irsindən bəhrələnərək, belə deyərək, gözəl bir mahnı bəstəliyib. Qeyd edim ki, sözləri Dahi Nizami Gəncəvinin, bəstəkarı isə elə Anar Şuşalının özüdür. Mənə canan ol sən romansı hal-hazırda səhər çağında səslənir. Təklif edirəm, siz də əyləşin, dinləyək bərabər. Sultan olsan bir kulundur bu nizami, ona sultan.